Azərbaycanda qazdan istifadə qaydalarında dəyişikliklər edilib. Bu barədə Başnazir Əli Əsədov qərar imzalayıb. Yeni qərara görə qaz qurğularına texniki baxış üçün tələb olunan sənədlərin siyahısı genişləndirilib. Belə ki, Enerji Məsələlərini Tənzimləmə Agentliyi tərəfindən sənaye qaz qurğusunun istismarına icazə vermək üçün həmin qurğulara texniki baxış istehlakçıların təqdim etdiyi sənədlərlə yanaşı ərizədə təqdim edilməlidir. Bundan əlavə, həmin qaydalar edilən əlavəyə görə Enerji Məsələləri Tənzimləmə Agentliyinə sənədlər barədə məlumat əldə etmək üçün dövlət orqanlarının və digər qurumların elektron informasiya ehtiyatlarından istifadə etmək səlahiyyəti verilib. Bu mümkün olmadığı halda həmin sənədlərin təqdim edilməsi ərizəçidən tələb olunur.